Salam, hər vaxtınız xeyir dəyərli izləyicilər. Kanal 13 internet televiziyasının efirində yayımlanan sizin tribuna verilişinin növbəti buraxılışında xoş gördü hər birinizi. Bildiyiniz kimi 8-9 mart 2017-ci il tarixdə Kolumbiyanın paytaxtı Boqata şəhərində mədən hasilatı üzrə şəffaflıq təşəbbüsünün beynəlxalq idarə heyətinin növbəti toplantısı keçirildi və həmin toplantıda Azərbaycanın həmin təşkilatdan üzvlüyünün dayandırılması ilə bağlı qərar qəbul edilib. Biz qarşıdakı dəqiqələrdə məhz bu qərar barədə müzakirə aparacağıq. Onun üçün studiyamıza qonaqlar dəvət etmişik. Məndən sağda oturan Oktay Güləli. Xoş gəlmisiniz Oktay müəllim. Oktay müəllim mədən sənayesində şəffaflığın artırılması koalisiyasının şura üzvüdür və məndən solda əyləşən Əvəz Həsənov, xoş gəlmisiniz Əvəz bəy. Əvəz bəy də Humanitar Tədqiqatlar İctimai Birliyinin sədridir. Oktay bəy, ilk sualı sizdən başlayaq. Bildiyimiz kimi Azərbaycan artıq deməli mədən hasilatı üzrə şəffaflıq təşəbbüsünün beynəlxalq təşkilatdan üzvlüyünün dayandırılması ilə bağlı bir neçə gün əvvəl qərar qəbul edilib. İlk öncə bu qərarı siz necə dəyərləndirirsiniz? Qərar haqqında fikirlərinizi buyurun. Çox sağ olun. Sizin də qeyd etdiyiniz kimi, mədən sənayesində şəffaflıq təşəbbüsü üzrə beynəlxalq idarə heyətinin Boqotada keçirilən 9 mart tarixli iclasında Azərbaycanın bu qurumda fəaliyyətinin dayandırılması ilə bağlı bilirsiniz ki, qərar qəbul olundu və qərarın qəbul olunmasının əsas səbəbi bundan öncəki Astana toplantısında Azərbaycan qarşısında qoyulmuş öhdəliklərin, xüsusən 3 tələbin yerinə yetirilməməsi ilə bağlıdır. Yəni söhbət oktyabrda toplantıdan gedirdi. 16-cı ilin oktyabr ayında. Oktyabr ayında Astanada keçirilən toplantısında bilirsiniz ki, Azərbaycanla bağlı öhdəlik qoyulmuşdu. Onda belə çıxır ki, hər 6 aydan bir bunların toplantısı olur da. Yox, onun idarəti özü müəyyənləşdirir. Səhv etməmişsə bu hardasa deməli 4 ay yarım bundan əvvəlki müddətdə olmuşdu. Və islahatçı tədbirlər planı yerinə yetirilmədiyinə görə Azərbaycanın qurumdakı üzvlüyün dayandırılmasına bağlı qərar oldu və eyni zamanda bilirsiniz ki, həmin qərardan bir gün sonra deməli Azərbaycan tərəfindən Dövlət Neft Fondunun deməli icraçı direktoru Şahmar Mövsümov Azərbaycanın bu qurumdan çıxdığını bəyanladı. Dəyərləndirmə ilə bağlı Beynəlxalq İdarə Heyəti tərəfindən Azərbaycana qarşı bu qərarın qəbul olunacağı gözlənilirdi. Ona görə yəni əslində bu Şahmar səhv eləmirəmsə Mövsümovun bəyanatına biz toxunacağıq. Sadəcə bir şey ilk öncə dəqiqləşdirmək istəyirik. Bu qurum Azərbaycanın orada üzvlüyünün dayandırılmasında haqlı qərarı qəbul etdimi? Sizcə? Birin idarə heyətinin qərarına söhbət gedirsə mən onu demək istəyirəm ki, mən yəni idarə heyətinin qərarını siz haqlı hesab edirsinizmi? Yəni sualı biraz konkretləşdirək. Yəni bilirsiniz, mənə gəlir ki, burada haqlı, haqsız, ədalətli, ədalətsiz olmasındansa məsələnin nə dərəcədə yerində olması, gözlənilən olub-olmaması üzərində biz köklənməyimiz düzgündür. Çünki mən bayaq onu da qeyd etmək istəyirdim ki, Astana toplantısında Azərbaycan qarşısında 3 öhdəlik qoyulmuşdu və vaxt verilmişdi ki, bu öhdəliklər yerinə yetirilsin. Bilirsiniz ki, fevral ayının əvvəllərində Beynəlxalq İdarə Heyətinin sədri Reinfeld Bakıya səfər etdi, dövlət başçısı, vətəndaş cəmiyyəti, digər təşkilatlarla görüşdü və elə bu səfərin əsas məqsədlərindən biri də bu tələblərin yerinə yetirilməməsi ilə bağlı idi. Amma təəssüf ki, Azərbaycan hökuməti bunları yerinə yetirmədi. Məhz bu tələblər yerinə yetirilmədiyinə görə biz hesab edirik ki, qəbul olunan qərar gözlənilən idi. Çünki MŞT standartları tələb edirdi ki, Azərbaycan tərəfi bu öhdəlikləri yerinə yetirsin. Siz niyə haqlıdır demirsiniz? Əgər gözlənilən ayrı bir şeydir. Söhbət ondan getmir. Yəni, mən təbii ki, idarə heyətinin qəbul etdiyi qərarı obyektiv hesab edirəm. Reallığa uyğun hesab edirəm. Çünki Azərbaycan MŞT-nin standartları deyilən bir sənəd var və həmin sənədin tələbləri var. Eyni zamanda idarə heyətinin ölkəmiz qarşısında qoyduğu tələblər vardı. Bu tələbləri yerinə yetirmədi, yəni həmin standartları əməl etmədi. Və məhz buna görə də bu qərar çıxdı. Təbii ki, məsələn digər tərəf var ki, biz Azərbaycanın bu təşəbbüsdə qalmasında maraqlıydıq, qalmasını istəyirik və bu gün də istəyirik. Bu təbii ki, başqa bir mövzunun söhbətidir. Amma sizin konkret sualınız idarə heyətinin qərarı ilə bağlıdırsa, idarə heyətinin qərarını biz gözləndən hesab edirik, bu qərara təəssüflənirik. Amma neyniyək ki, Azərbaycan hakimiyyətinin yürütdüyü siyasət, MŞT-yə dırnaqarası baxması, üzərinə götürdüyü öhdəliyi yerinə yetirməsi bu qərarın çıxarılmasına səbəb oldu. Əslində, Azərbaycan hakimiyyətinin hər hansı bir öhdəliklər yerinə yetirilmədiyinə görə oradan çıxarılması və gözlənilən olması
Bunları yəni gözlənilir sizin cavabınızla. Amma siz yenə də haqlı qərarın haqlı yerində olduğu o sümləni işlətmirsiniz. Yox, mən əgər deyirəmsə burada... ki, üzr istəyirəm, bir sinət izlədir. Yəni bu demək deyil ki, mən sizin deyəcəyiniz fikri olduğu kimi təkrarlamalıyam. Mən hesab edirəm ki, yox, üzr istəyirəm, qərar əgər gözlənilirsə, obyektiv və ədalətli qərar qəbul etdiyini deyirəmsə, bu deməkdir ki, həm də bu qərar haqlıdır. Aha, təşəkkür edirəm. Əvəz bəy, sizə dönək. Siz necə düşünürsünüz? Həmən qərar haqlı idi mi Azərbaycan dövləti, Azərbaycan hakimiyyətinə qarşı atılan bu qərar? Azərbaycan, əvvəla Azərbaycan hökumətinin o koalisiyadan çıxması çox tələskən bir qərarıdır. Aha, Azərbaycan çıxmayıb, onu çıxardı. Yox, Azərbaycan özü fəaliyyətini dayandırıb. Özü fəaliyyətini dayandırıb. Aha. Azərbaycan Şahmar Mövsümovun demək olar ki, bəyanatından Azərbaycan bu qurumdan fəaliyyətini dayandırdı. Yox, Şahmar Mövsümovun bəyanatında göstərilir ki, bu yəni həmin beynəlxalq təşkilat ədalətsiz mövqe tutaraq Aydın. Bizim orada belə deyək də fəaliyyətimizə üzvlüyü fəaliyyətinin dayandırılmasına bağlı qərar verib. Yəni qərarı beynəlxalq təşkilat verib. Birinci qərar demək olar ki, bu koalisiyanın mədən hasilatı üzrə şəffaflıq təşəbbüsünün idarə heyətindən olub ki, Azərbaycan Azərbaycanın üzvlüyü demək olar ki, dondurulub. Yəni bu Azərbaycanı uzaqlaşdırmayıblar, Azərbaycanın üzvlüyü dayandırılıb. Yəni bunun müəyyən mərhələləri var idi. Yəni Azərbaycan vaxtilə orada demək olar ki, üzvlüyə namizəd statusundan da gəldi və Azərbaycan qəribəsi də budur ki, həmin koalisiya üzv olan ilk dövlət idi. İlk birinci tam hüquqlu üzv Azərbaycan oldu. 2003-2002-ci ildə bu təşkilat yaranıb, 2003-cü ildə Azərbaycan üzv olub olar. Tony Blair'in bəyanına demək olar ki, təşəbbüsünə ilk qoşulan 4 ölkələrdən biri Azərbaycan idi. Qırğızistan idi, Qana idi, məncə Nigeriya idi Azərbaycan. Və Azərbaycan da ilk tam hüquqlu üzv kimi bu təşəbbüsə qoşuldu. Bu təşəbbüs könüllü bir təşəbbüs idi və sonradan bu deməli koalisiyanın bu təşəbbüsü genişləndirdilər və bunun standartların fikirləşdilər. Həmin standartlara daxil idi çoxlu neft hasilatının üzrə gəlirlərin açıqlanması ilə bağlı öhdəliklər. Yəni, orada iki əsas prinsip vardı. Bir prinsip o idi ki, beynəlxalq təşkilatlar... Biz əslində, Əvəz bəy, o prinsipləri və o təşkilatın fəaliyyət istiqamətində növbəti suallarda bu barədə toxunacaq. Konkret olaraq, Azərbaycanın fəaliyyətinin həmən sözü adı gedən, yəni sözü gedən təşkilatda dayandırılmasında bu qərarı siz Azərbaycan tərəfindən əgər deyirsiniz ki, atılıbsa, niyə atıldı və niyə bu vaxta qədər orada idi və həmən təşkilat tərəfindən məhz atılıbsa, o zaman bu qərar haqlıdır, haqsızdır. Mən qeyd elədim, Azərbaycanın oradan çıxması bu tələskən və haqsız bir qərarıdır. Azərbaycana qarşı bu cür demək olar ki, prinsipləri və həmin koalisiyanın prinsiplərinə tam bəzən demək olar ki, əks gedən və yaxud koalisiyanın prinsiplərinin çoxunu nəzərə almayan demək olar ki, qərarın qəbul olunması da tənqidi, müəyyən qədər tənqidə layiq bir qərardır. Və mən hesab edirəm ki, Azərbaycanı oradan üzvlüyünü azaltmaq və Azərbaycan vəziyyətində olan Qırğızıstanı, Qananı, Nigeriyanı, Zimbabveni, Ermənistanı o üzvdə saxlamaq, məncə bu iki tərəfli bir mövqeydir. Və mən hesab edirəm ki, həm Azərbaycan hökumətinin oradan çıxması çox haqsız bir qərar idi. Çünki Azərbaycan hökuməti bu qurumda tək dövlət məmurlarının və yaxud nazirliklərin mövqeyi deyil. Bu həm də vətəndaş cəmiyyətinin mövqeyidir. Həm də müstəqil qeyhətlərin mövqeyidir. Həm də müstəqil qeyhətlərin mövqeyidir. Yəni bizim orada qalmağımız o demək deyildir ki, Azərbaycan dövləti, hökuməti orada təmsil olunur. Onda başqa bir sual ünvanlamaq zorundayım. Həmin təşkilatın Azərbaycan haqqında dediyi fikirlərinə razısınız? Çünki əsas burada əsaslandırılır ki, Azərbaycan götürdüyü öhdəlikləri yerinə yetirmir. Mən onu izah eləməyə çalışıram ki, o öhdəliklərin içərisində çoxlu demək olar ki, həmin o koalisiyanın, MHŞT-nin standartlarına uyğun olan çoxlu təkliflər var idi. Azərbaycan o təkliflərin çoxunu 2014-cü ildə özünün hesabatında və bizim koalisiyanın da deməli həmin o hesabata rəyində o təklif, o öhdəliklərin çoxuna demək olar ki, Azərbaycan əməl elədi. Yalnız 2014-cü ildən sonra Azərbaycan hökuməti vətəndaş cəmiyyətinə olan təzyiqləri artırandan sonra bütün beynəlxalq təşkilatlar kimi
mədən hasilatı üzrə şəffaflıq təşəbbüsü koalisiyası da Azərbaycanda əsasən vətəndaş cəmiyyətinə olan baskıların aradan qaldırılmasını öhdəlik kimi təklif etdi. Ancaq məhz həmin təşəbbüsün biz prinsiplərinə, standartlarına baxsaq, belə öhdəliklər yox idi. Yəni siz deyirsiniz, həmin təşkilat məhz bu öhdəlikləri əsas gətirdi? Bəli, öhdəlikləri əsas gətirdi, çünki Azərbaycan hökuməti çox səhv bir addım tutdu, vətəndaş cəmiyyətinə olan baskılarını artırdı, donorları Azərbaycandan çıxartdı və qrantların alınması və qeydiyyatı məsələsini çətinləşdirdi. Onda hesab eləmək olarmı ki, Azərbaycan hakimiyyətinin bu cür sizin dediyinizlə yanlış siyasəti nəticəsində beynəlxalq təşkilatların bunu belə deyək də təzyiqi kimi qiymətləndirmək olarmı? Yox, Azərbaycan hakimiyyətinin QHT-lərlə bağlı siyasəti biz həmişə yanlış hesab eləyirdik. Ancaq bu, mədən hasilatı üzrə şəffaflıq koalisiyasının birbaşa vəzifəsi deyildi. Yəni, mədən hasilatı üzrə şəffaflıq koalisiyası Azərbaycanın 2014-cü ildəki hesabatına baxsaydı və görərdi ki, Azərbaycan çox rahatlıqla həm gəlirlərinin, həm də xərclərinin demək olar ki, hesabatını təqdim edib və geniş hesabat. Və mən də sizə deyim ki, o hesabat ilk dəfə idi ki, Azərbaycan QHT-lərinin də demək olar ki, gördüyü təşəbbüslər o hesabatda çox tənqidi və çox açıqca göstərilmişdi. Yəni, indiyə kimi olunan hesabatlarla birgə. Ona görə mən hesab edirəm ki, yəni Azərbaycan hökuməti özünün səhvləri sırasında məhz bu QHT-lərə təzyiqləri göstərmək mən istəyərdim və MHT-nin də demək olar ki, bu təşəbbüsdən kənar bəzən demək olar ki, bu öhdəlikləri əsas götürüb Azərbaycana belə sərt münasibət göstərməsini də mən haqsız hesab edirəm. Başa düşmürəm ki, bu nəyə görə Azərbaycanı bu qədər bu məsələdə küncə çıxırdılar. Təşəkkür edirəm. Oktay bəy, siz necə hesab edirsiniz? Azərbaycan hökuməti, Əvəz bəy bildirdi ki, Azərbaycan hökuməti özü bu koalisiyadan, beynəlxalq koalisiyadan geri çəkildi və onların da koalisiyanın da yəni gətirdiyi səbəblər haqsızdır. Siz bu barədə fikirlərinizi alaqsızın? Mən bayaq qeyd etdim fikirlərimdə ki, Baquto'da keçirilən 8-9 tarixli yığıncaqda... Yəni, addımın xüsusən, kim tərəfindən atıldığı məsələsini aydınlıq gətirmək istəyirəm. Mən aydınlıq gətirmək istəyirəm ki, Baquto'da mart ayının 9-unda idarə heyətinin ikinci gün toplantısında Azərbaycan üzərinə götürdüyü öhdəlikləri konkret olaraq islahiyyatçı planı yerinə yetirmədiyinə görə qurumun qurumda fəaliyyəti dayandırılıb. Yəni, təşəbbüsün beynəlxalq idarə heyətinin qəbul etdiyi qərardan sonra katibliyin yaydığı məlumatda bu cür qeyd olunur. Və bunun ardınca bilirsiniz ki, bir gün sonra Şahmar Mövsümov həmin oxşar bəyanatı verdi. Təbii ki, Şahmar Mövsümovun bu bəyanatı verməyə səlahiyyətinin çatıb-çatmaması başqa bir mövzunun söhbətidir, hələ bu tartışılmalıdır. Azərbaycan hakimiyyətinin rəsmi mövqeyi, rəsmi qərarı hələ ortada yoxdur. Çünki bilirsiniz ki, Nazirlər Kabinetinin 2004-cü ildə müvafiq sərəncamı ilə MŞT üzrə komissiya yaradılıb. Hələ biz bu məsələləri hələ gözləyirik. Yəni, buna görə də indən nəsə bir mənalı fikir demək çətindir. Qaldı ki, fikrin digər hissəsinə, o haqlı olmasına bağlı mən bayaqları qeyd etdim. Yəni, bizim acımızdan o haqsız görünə bilər. Amma MŞT-nin standartları deyilən bir sənəd var və həmin sənədin vətəndaş protokolu deyilən bir bölümü var. Məhz Azərbaycanın bu təşəbbüsdən fəaliyyətinin dayandırmasının əsas səbəblərindən biri, bəlkə də birincisi, vətəndaş cəmiyyətində olan problemlərlə bağlıdır. Əvəz bəy qeyd edir ki, vətəndaş cəmiyyətində olan təzyiqlər hökumət tərəfindən bu məsələyə aidiyyatı yox idi əslində. Yəni, onlar bunu əsas gətirsələr də bu aidiyyatı buna yox edir. O məsələni bir az izah eləmək istəyirəm ki, mən razıyam o fikirlərlə ki, 2004-cü ilə 2014-cü ilə qədər ölkədə vətəndaş cəmiyyətindən bağlı problemlər indiki kimi deyildi və qabarıq şəkildə deyildi ölkədə. Donorlar fəaliyyət göstərirdi, qanunvericiliyə indiki qədər məhdudlaşdırıcı əlavə düzəlişlər olunmamışdı. Yəni, problem bu səviyyə qalxmamışdı. Yalnız bu məsələlər başlayandan sonra 2015-ci il aprel ayının 15-də MŞT üzrə Beynəlxalq İdarə Heyəti Azərbaycanın üzvlük statusunu namizədlik statusuna yenidirdi. Məhz bu problemlərə görə. Və ardınca isə deməli, ölkəmiz qarşısında öhdəliklər qoyuldu. Təxminən 2 ilə yaxın bir dövr keçir həmin vaxtdan və bu müddət ərzində yeri gəlmişdən deyim ki, bir neçə dəfə MŞT katibliyinin yüksək səviyyədə nümayəndələri qiymətləndirmə komitəsi Azərbaycana səfər edib. 2 dəfə idarə heyətinin sədri gəlib
və hər ikisinin dövlət başçısı ilə görüşüb, vətəndaş cəmiyyəti ilə görüşüb. Yəni Azərbaycanın bu təşəbbüsdə qalması, fəaliyyət göstərməsi və üzərinə şəhər ötəklərin yerinə getirilməsi üçün beynəlxalq idarə heyəti tərəfindən və katibliyi tərəfindən xeyli addımlar atılıb. Amma nə yazık ki, Azərbaycan hökuməti bu addımları dəyərləndirmədi və belə deyək ki, bu problemin həllində maraqlı tərəf olmadı. Və mən bir də izah üçün bir məqamda qeyd eləmək istəyirəm. O üç tələb qoyulub ki, bunlar hansı tələblərdir? Bunlar deməli reyestrdən çıxarışın ləğv olunmasıdır. Layihələrin Ədliyyə Nazirliyində qeydiyyatının və donorların fəaliyyəti ilə bağlı qeydiyyat tələb olunmasının ləğv olunmasıdır. Yəni üç məsələ var ki, bu qoyulmuş Azərbaycan hökuməti qarşısında. Azərbaycan hökuməti bunları etmədi. Düzdür, Nazirlər Kabinetinin sərəncamı ilə və eyni zamanda ondan da əvvəl dövlət başçısının sərəncamı ilə bu qaydaların sadələşməsi ilə bağlı müəyyən fərman oldu. Amma bilirsiniz ki, bu fərman qanun gücündə deyil. Qanun əyərləri bu məsələləri məhdudlaşdırırsa, hər hansı bir fərman onu dəyişmək gücündə deyil və eyni zamanda bu fərmanda kosmetik xarakter daşıdı. Yəni problemlər olduğu kimi qaldı. Yəni vaxt məsələsinə toxunuldu və s. Yəni, prezidentin fərmanından söhbət edir, həmin o işdən bağlı. Kosmetik xarakter bu və digər məsələləri tuturam. Yəni həmin vaxtdan səmərəli istifadə olunmadı, bu addımlar atılmadı və bu günləri vətəndaş cəmiyyətinin üzləşdiyi problemlər qalmaqdadır. Həmin sadaladığımız üç məsələ də qalır, digər məsələlər də qalır. Ölkədən donorlar çıxarılıb, layihələri həyata keçirmək mümkün deyil, demək olar ki, qeydlər yalnız bir donordan asılı vəziyyətə salınıb və eyni zamanda qanunverici edilmiş məhdudlaşdırıcı əlavə düzəlişlər qüvvədədir. Və Azərbaycan hakimiyyətinin vətəndaş cəmiyyətinə baxışı mənfiyə doğru dəyişib. Məsələn, kökündə budur. Və mən belə dəyərləndirirəm ki, Azərbaycan hakimiyyəti həmin təşəbbüsdən çıxmaqla üzərinə öhdəliklər götürmək istəmədiyini açıq bəyan elədi. Çünki bilirsiniz ki, növbəti idarə heyətinin iclası iyul ayının sonlarında nəzərdə tutulurdu və artıq orada Azərbaycanın üzvlükdə qalıb-qalmaması məsələsi həll olunacaq idi. Azərbaycan hakimiyyəti də açıq-aydın göstərdi ki, o öhdəlik götürmək istəmir, vətəndaş cəmiyyətinin vəziyyətini yaxşılaşdırmaq istəmir, qanunvericiyə dəyişiklik etmək istəmir, ölkədə repressiyalar davam etdirmək istəyir və o baxımdan da belə deyək ki, üzüsulu şəkildə təşəbbüsdən çıxmaq haqqında Şahmar Mövsümoğlu timsalında məlum bəyanat verildi. Yəni, mən bunu bu cür qiymətləndirəm. Təşəkkür edirəm. Ümumiyyətlə, Əvəz bəy, Azərbaycanın həmən o beynəlxalq təşkilatda qalmasının nə kimi faydası var idi? Yəni, təbii ki, onun əsas faydası imic məsələsi idi. Həm ölkənin imic məsələsi, həm də ümumiyyətcə vətəndaş cəmiyyətinin hökumətlə dialoq və beynəlxalq təşkilatlarla dialoq baxımından imic məsələsidir. Yəni, elə bir ciddi tövbələri və investisiya tövbəsi olan təşəbbüs olmasa da, ancaq o, yenə deyirəm, bütün həm investisiya fondları üçün, çünki dünyanın bütün aparıcı maliyyə qurumları və bəzən də aparıcı düşüncə mərkəzləri və hüquq müdafiə təşkilatları belə bu təşəbbüsün üzvləridir və bu təşəbbüsdə üzv olmaq neft hasilatı ilə, ümumiyyətcə, mədən sənayesi ilə məşğul olan ölkələr üçün böyük bir prestij sayılırdı. Və Azərbaycan da, deyim ki, bu məsələdə heç də geridə qalan ölkə deyildi. Azərbaycan 2014-cü ilə qədər Azərbaycanın nümunələri digər ölkələrdə misal kimi göstərilirdi. Misal üçün, hətta bizim koalisiyanın şura üzvlərinin çoxu, Qırğızıstanda, Afrika ölkələrinin çoxunda bu Azərbaycanın təcrübəsinin tətbiqindən məşğul olurdular, təlimlər keçirdilər. Azərbaycan hökuməti təbii ki, Oktay bəy qeyd elədiyi o üç prinsiplərin, üç əsas düzəlişlərin, öhdəliklərin qəbul olunmasında və onun həyata keçirilməsində tənbəllik elədi. Proses gedirdi. Yəni, QHT-lərlə bağlı yaradılan çətinliyi hökumət izah eləyirdi ki, güya yeni islahatlar olacaq, bir pəncərə sistemi olacaq, nə bilim. Buna görə bəzi QHT-lər bunu normal başa düşürdülər ki, ola bilsin ki, hökumət bəlkə bu bir pəncərə sistemi ilə QHT-ləri çoxlu bu problemlərdən azad eləyər. Ancaq 2 il keçib. 2 ilə bu mexanizmi yaratmaq, yəni 2 ildən də çox vaxt keçib. 2-3 ilə bu mexanizmi yaratmaq və bu mexanizmi güya
təkmilləşdirmək bu absurddur. Yəni bunu hökumət gərək tez eləyəydi. Və donorlar Azərbaycandan getdilər. Elə donor varlar var ki, onları bütün dünyadan qovurlar. Məsəl üçün Soros fondunu artıq hətta o Soros'un vətəni olan Macaristandan da qovurlar. Rusiyadan qovurlar. Dünyanın hər yerindən bu donoru qovurlar və bunun Azərbaycanın bunu qovub qovmamasını haqq qazandırmaq bu çətin məsələdir. Ancaq elə donorlar var idi ki, bu Azərbaycana heç bir ziyanı gəlməyən donorlar vardı. Hökumət onlarla iş tapıb işləsəydi, hökumət onlarla dil tapsaydı, vətəndaş cəmiyyətini hökumət doğrudan da bir partnyor kimi hörmətlə yanaşsaydı, məncə bu proseslərin heç biri baş verməyəcəkdi. Ancaq biz gördük ki, vətəndaş cəmiyyəti bu son 2-3 il ərzində bütün inkişafdan dayandırıldı. Azərbaycanın bütün beynəlxalq qurumlarda tənqid obyekti ola biləcək bir quruma çevrilməsində, bir ölkəyə çevrilməsində vətəndaş cəmiyyətinin günahını çox az tapmaq olar. Yəni, vətəndaş cəmiyyətinin nümayəndələri bəlkə o tənqid edirdilər. Ancaq böyük tənqid məhz prosesin ləngiməsində idi. İndi, əgər diqqətlə baxsaq, hökumət 2013-cü il vəziyyətinə qayıdıb. Ancaq, yəni, həm qeydiyyat məsələsində, həm grantların demək olar ki, qeydiyyatı məsələsində. Çünki 1-2 ay bundan əvvəlin demək olar ki, sərəncamı prezidentin yanvarın birindən başlayan sərəncam vardı. Və hökumətin təbliğatçıları həmin sərəncamı belə normal təbliğ edə bilmirlər. Çünki vəziyyət artıq qayıdıb 2013-cü ilə. Ancaq biz hansı birimiz o vəziyyətdən istifadə edib öz grantlarımızı ala bilirik. Yəni, məncə bütün bu koalisiyanın, təşəbbüs koalisiyasının demək olar ki, Azərbaycana irad tutduğu məsələlər yanvar ayında həll olunub. Ancaq hökumətin təbliğatçıları və xüsusən QHT sahəsində məşğul olan təbliğatçıları bu məsələni izah eləməyə ya tənbəllik edirlər, ya da istəmirlər. Yəni, əslində, hökumət bu öhdəsində düşən işi görüb, sadəcə onu təqdim etmə qalır. Yanvar ayının birindən mən tam demək olar ki, əminliklə də olmasa, hər halda, çünki istinad elədiyim sənədlər və bu işlə məşğul olan insanlarla söhbətdən sonra bəlli oldu ki, bir pəncərə sistemi yarandıqdan sonra bəzi məsələlərin çoxu artıq həll olunub. Yəni, QHT-lər 2014-cü ilə qədər Azərbaycanda. Demək olar ki, bütün ölkədə olan, bütün bəzi regionda olan QHT-lərdən ən yaxşı vəziyyətdə idi. Gürcüstanda, misal üçün, 8-10 il bundan əvvəl artıq QHT-lərin çox ciddi maliyyəsi, maliyyə prosedurları var idi, maliyyə hesabatlığı var idi. Azərbaycanda bu yox idi. Azərbaycanda 2014-cü ilə qədər kim nə istəyirdi, o cürdə layihə ala bilirdi. Hökumət təbii ki, bütün hər şey bununla əlaqələndirdi, ancaq baltanı dibindən vurdu. Və bugün 2 ildən çoxdur ki, Azərbaycan vətəndaş cəmiyyəti iflic vəziyyətindədir. Yəni, belə olan halda, təbii ki, xarici təşkilatların da hökumətə tənqidləri çox olacaq. Təşəkkür edirəm, Əvəz bəy. Oktay bəy, Əvəz bəy çox maraqlı bir fikir səsləndirdi ki, əslində, hökumət boynuna düşən bütün vəzifələri icra edib, sadəcə bunun təqdimatında tənbəlliyi var. Siz bu məsələyə, bu münasibətə öz fikrinizi bildirin və sonra da mən sizdən soruşmaq istəyirdim ki, Azərbaycanın həmən təşkilatda fəaliyyət göstərməsinin nə kimi faydası vardır? Əgər sadəcə imic xarakteri daşıyırdı, o zaman bundan sonra Azərbaycanın imici necə olacaq? Çox sağ olun. Mən birinci sualla bağlı ki, hökumət üzərinə göstərən öhdəliklər yerinə getirib, sadəcə bunun təqdimatı aparılmayıb, fikri ilə əlaqədar qeyd edeyim ki, təəssüf ki, mən bu məsələdə Əvəz bəyin fikirlərinə qatıla bilməyəcəm. Çünki ən birinci olaraq, onun özünü də haqlı olaraq qeyd etdiyi kimi, 2013-cü ildən sonra Azərbaycanda qeydlər haqqında olan qanunvericiliyə bir sıra məhdudlaşdırıcı əlavə düzəlişlər olunub. Və bugünə qədər də həmin dəyişikliklər qüvvədədir. Eyni zamanda təkcə bununla iş bitməyib. Ölkədə vətəndaş cəmiyyətinin durumunun pisləşməsi istiqamətində adımlar atılıb. Donorlar çıxarılıb ölkədən, vətəndaş cəmiyyətinin bank hesablarına həbs qoyulub, cinayət işi açılıb,
ölkədən bir sıra şəxslərin, qeydiyyatı fəallarının çıxışına yasaq qoyulub, bəzi şəxslər ölkəni tərk etmə məcburiyyətində qalıb və eyni zamanda məlumat üçün deyim ki, bu gün hal-hazırda bizim koalisiyanın 3 nəfər üzvü Fuad Qəhrəmanlı, Asif Yusif ilə bu yaxınlarda qoşulmuş deməli, Mehman Hüseynov həbs həyatı yaşayır, yəni qanunsuz həbs həyatı yaşayır. Yəni, vəziyyət pisləşib. Və eyni zamanda MŞT üzrə Beynəlxalq İdarə Heyətinin Azərbaycan qarşısında qoyduğu 3 tələb konkretdir, ölçülə biləndir. Bəli, hökumət həmin tələblərin yerinə yetirilməsi ilə bağlı görüntü yaratmaq xatirinə əvvəl dövlət başçısının deməli, sərəncamı oldu, sonra Nazirlər Kabinetinin qərarı oldu. Amma bir yalda sizin də qeyd etdiyiniz kimi, bu çox çox kiçik bir addım oldu, kosmetik xarakteri daşıdı. Birincisi, qanun qüvvədədir, fərmanlar qanundan aşağı bir sənəddir və digər bir tərəfdən də bu istiqamətdə addımlar atılmadı və praktik olaraq heç nə dəyişməyib. Bu məsələnin bir tərəfi və mən düşünürəm ki, bəli, Azərbaycan hökuməti təkcə MŞT-dəki məsələyə görə, sonra bundan sonra gəlir açıq hökumət deməli, platformasına görə yox, ümumiyyətlə ölkədə vətəndaş cəmiyyətinin durumunun yaxşılaşması ilə bağlı çox ciddi addımlar atmalıdır. Və bu addımlar əsas iki istiqamətdə getməlidir. Birincisi, son illər qanunverici edilmiş məhdudlaşdırıcı əlavə düzəlişlər aradan qaldırılmalıdır və eyni zamanda vətəndaş cəmiyyətinə baxış dəyişməlidir. Bu günləri əgərləri hakimiyyətin yüksək səviyyəsində vətəndaş cəmiyyəti institutları 5-ci kolon, deyək ki, qeyri-milli ünsür kimi təqdim olunursa, söhbət hansı inkişafdan, hansı diqqətdən gedə bilər? Yəni, baxış dəyişməlidir. Sualınızın ikinci səsinə bağlı qeyd edəyim ki, məndən qabaq əvvəz belə toxundu məsələdir. Təbii ki, Azərbaycanın MŞT kimi nüfuzlu beynəlxalq qurumda olması ilk növbədə ölkəmizin imici baxımından müsbət bir addımdır. Və şəffaflıq indeksi deyilən bir məsələ var ki, ölkələrin beynəlxalq qurumlardan maliyyə kreditlərinin götürülməsi, investorların cəlb olunması baxımından şəffaflıq təşəbbüsündə ölkəmizin olması və qabağa getməsi müsbət nəticələr gətirə bilərdi. Amma təəssüflər olsun ki, baxın, hökumət bunların hamısından deməli, imtina eləyir. İmtina eləyir nəyin müqabilində anlaşılan deyil. Amma görünən odur ki, öhdəlik götürmək istəmir bayaq qeyd etdiyim kimi, eyni zamanda daxildə təzyiqləri, repressiyaları, vətəndaş cəmiyyətinin sıxışdırılmasını davam etdirir. Bəli, mən də o fikirdəyəm ki, bugünlər Azərbaycan vətəndaş cəmiyyəti iflic vəzifə salınıb. Vətəndaş cəmiyyətinin fəaliyyəti yox səviyyəsində indirilib. Əgər bir qrup təşkilat Qeyri Dövlət Dəstək Şurasından layihə alıb, fəaliyyət göstərirsə və bunların da böyük bir hissəsi bilirsiniz ki, hakimiyyətə yaxın təşkilatlardır. Bu, vətəndaş cəmiyyətinin inkişafı demək deyil, vətəndaş cəmiyyətinin mövcudluğu demək deyil. O baxımdan mənə elə gəlir ki, Azərbaycanda vətəndaş cəmiyyətinin inkişafı ilə bağlı çox ciddi addımlar atılmalıdır, çox ciddi islahatlar həyata keçirilməlidir və bu islahatlar da bayaq qeyd etdiyim kimi qanunverici edilmiş məhdudlaşdırıcı əlavə düzəlişlər həllini tapmalıdır. Vətəndaş cəmiyyətinə baxış dəyişməlidir və beynəlxalq təcrübədən istifadə edərək ölkəmizdə beynəlxalq qurumların fəaliyyət göstərməsinə, vətəndaş cəmiyyətindən əməkdaşlıq etməsinə, eyni zamanda hakimiyyətin özünün vətəndaş cəmiyyətindən açıq, şəffaf, hesabatlı şəkildə əməkdaşlıq etməsinə ehtiyac var. Buyurun, sizin əlavəniz varsa buyurun. Əlavəm ondan ibarətdir ki, yəni keçmiş SDR ölkələrinin çoxunda son 2 ildə vətəndaş 2-3 ildə vətəndaş cəmiyyətindən münasibət çox ciddi şəkildə dəyişib. Məsələn, Rusiyada artıq bir 5 ildən çoxdur ki, vətəndaş cəmiyyəti, siyasi partiyalar və yaxud Rusiyanın ən böyük fəxr elədiyi tutaq ki, azad mətbuat belə çıxışdırılır. Gürcüstanın özündə, Ermənistanın özündə vətəndaş cəmiyyətinə qarşı münasibətlər müəyyən qədər son 2 ildə demək olar ki, mənfiyə doğru gedib. Azərbaycan da bundan kənarda deyil. Yəni, siz hesab edirsiniz ki, bunlar hamısı Rusiyanın təzyiqi var. Bu bir tendensiyadır. Yox, bu ümumi bir tendensiyadır. Misal üçün, mən hətta o vaxt hökumətlə demək olar ki, müəyyən qədər bu məsələlərin müzakirəsində mən onlara deyirdim ki, Rusiyada tutaq ki, xarici agent haqqında qanun qəbul edib Rusiyanın qanunvericilik orqanı. Və o xarici agent haqqında qanuna bir neçə təşkilatlar o qanuna demək olar ki, şamil olunur, ancaq onlar sərbəst qrant ala bilirlər. Yəni, bizim hökumətimiz xaricdən alınan qrantdan qorxmamalı idi.
Təbii ki, hökumət istəyirdi ki, vətəndaş cəmiyyətinin vəsaitlərinə nəzarət eləsin. Əslində, mən əvəz bəy, elə o sualı o istiqamətdə bir sual ünvanlamaq istəyirdim. 14-cü ilə qədər, şimdi 14-cü ilə qədər hər şey normal gedirdi. Vətəndaş cəmiyyəti öz işi ilə məşğul olurdu. Amma 14-cü ilə nə oldu ki, hökumət birdən çöktü bu vətəndaş cəmiyyətinin sinəsinə? Əvvəla, hökumətin əsas argumenti ondan ibarət idi ki, Amerika donorlarının vasitəsilə Azərbaycana çoxlu sayda, yəni 14 milyondan çox vəsait daxil olmuşdu və bu vəsaitin hesabatlılığı yox idi. Yəni, bu hökumətin argumenti idi. Ancaq yəni, bunun nə təsdiqi var, nə bunun inkarı var. Biz bilmirik, doğrudan mı bu belə idi? Ümumiyyətcə, bu 14 milyon haradan çıxmışdı? Bir neçə özünə... Yəni, o rəqəm ancaq hökumətin səsləndirdiyi rəqəm. Yox, yəni, donorların verdiyi hesabatlarda layihələri də demək olar ki, cəmləşdirəndə bu 14 milyon çıxırdı. Biz hansı təşkilatlar ki, bugün qalıblar Azərbaycanda işləyirlər və öz təşəbbüsləri və entuziazm hesabına vətəndaş cəmiyyətinə xidmət edirlər, onların belə bir hesabatsızlıqdan qorxusu yox idi. Misal üçün, biz bilirdik ki, biz aldığımız grantlardan dövlətə gəlir vergisini ödəyirik və əmək haqqından vergini ödəyirik. Bu, digər 22%, 14%, 3% ödəyirdik. Bu gəlirləri ödəyəndən sonra hökumət heç bir granta nəzarət eləyə bilməzdi və indi də eləmir. Hökumətin əsas istəyi bu idi ki, hər bir təşkilat aldığı grantdan, əmək haqqından bu gəlirlər, bunları ödəsin. Çünki grantlar ƏDV-dən azaddırlar və grant fəaliyyətinə məşğul olan bütün təşkilatlar bu ƏDV-dən azad edirlər. Yəni, hökumətin müəyyən qədər iradları vardı və bu iradları indi məhkəmə yolu ilə bəzən də ədalətsiz, bəzən demək olar ki, qapalı məhkəmə yolu ilə və bizim üçün şübhəli olan məhkəmə yolu ilə hökumət bunu bəzilərinə sübut elədi, hətta ödətdirdi geri. Ancaq, yəni bu iş deyil... Bəzilər deyən hansı təşkilatlar? Vardı, elə təşkilatlar, 10-15 təşkilat vardı ki, hökumət onları... Qeyd eləyə bilərsiniz hansı təşkilatları? Çünki onlar əslində əgər elə idisə, onlar ifşə olunmalıdırlar. Çünki yəni, onlara görə bütün vətəndaş cəmiyyətini bu köşəyə salmaq özü də haqsızlığıdır. Məncə onların bəziləri haqlı demək olar ki, olub olmadıqlarını gərək sübut eləsinlər cəmiyyətə. Hökumət təbii ki, məhkəmə vasitəsilə məhkəmə qərarı ilə əgər sübut olunubsa da bunların sübut olunmasına ehtiyac yoxdur. Yox, indi məhkəmə qərarı sübut olunub. Ancaq məhkəmə yoxdur. Yox, yəni biz məhkəmə qərarı sübut olunub, ancaq biz o həmin adamların dilindən o sübut istəyirik. Təşəkkür edirəm. Başqa bir məsələ deyim bu sualın cavabına. Mənə gəlir ki, vətəndaş cəmiyyətinə olan baskılar 2019-dan başlayan baskılardan hakimiyyət özü üçün xoflanıb bu addımları atdı. Mən konkret bir misal deyim sizə. 2015-ci ildə deməli, Azərbaycanda səfərdə olan MŞT üzrə Beynəlxalq İdarə Heyətinin əvvəlki sədri Clive Short dövlət başçısına görüşəndə ona dövlət başçısı ona demişdi ki, Azərbaycanda QHT-lər məxməri inqilablardan ruhlanıb qonşu ölkələrdə olan ölkədə çevriliş prosesini iştirak eləmək istəyirlər. Yəni, hakimiyyətin narahatlandığı məsələ məhz bununla bağlı idi. O, vətəndaş cəmiyyətinin timsalında özünə bir potensial rəqib görürdü və rəqiblərinin yanında bir qurum kimi görürdü və bundan başladı bu narahatlıq, mən düşünürəm. Və o prosesin davamı olaraq həmin o beynəlxalq qurumların ölkədən çıxarılması başlandı, onlara dəyişiklik qarşı hücumlar başladı və s. və ilaxır. Bu məsələnin bir tərəfi və eyni zamanda mən təbii ki, əvəz və fikirlərinə hörmətlə yanaşıram, amma eyni zamanda qeyd eləyim ki, Azərbaycanda olan vəziyyət qonşu ölkələrlə müqayisədə daha azınsaqlı, daha pis deyil. Daha pisdir və digər ölkələrdə vətəndaş cəmiyyətinin mövcudluğu, azad mətbuatın mövcudluğu var, televiziyalar fəaliyyət göstərir, qəzetlər çıxır, azad internet var və eyni zamanda belə deyək ki, təşkilatlar layihə həyata keçirə bilirlər, qeyri-hökumət təşkilatlarını deyirəm, sərbəst layihə həyata keçirdirlər və ən əsası ölkədə həmin ölkələrdə 160-dan artıq siyasi məhbus yoxdur. Azərbaycanda bu günlər 160-dan artıq siyasi məhbus var və keçən illər o deyək ki, həbsdə olanların böyük bir qismi nə mənada ki, vətəndaş cəmiyyətinə aid olan insanların bir hissəsi azadlığa buraxıldı və onlar məhz QHT fəalları idi. Mən adda çəkə bilərəm, Anar Məmmətli, Rəsul Cəfərov, İntiqam Əliyev, Bəşir Süleymanlı və digərləri, yəni bunlar vətəndaş cəmiyyətinin parlaq nümayəndələri idi ki, hakimiyyət onları şərləyib həbs etmişdi. Yəni, bu baskı bu gün də başqa bir formada davam edir.
Yəni əslində hakimiyyətin bu və digər formada inqilablardan qorxusundan əlbəttə. Bilirsiniz, Belarusiyada, Belarusiyada 14-15 ildir ki, QHT-lər daxildə heç bir donordan pul ala bilmirlər. Belarusiyada hansı vəziyyətdə bilirsiniz? Yox, yox, yəni mən yəni bu gün Belarusiya Avropanın dostuna çevrilib də. Yəni Avropanın da burada demək olar ki, müəyyən qədər o ikili siyasətini biz indi görürük də. Əgər bu cür belə idisə, Azərbaycana qarşı 2014-cü ildə demək olar ki, bu cür 2014-də hökuməti konkret dayandırmaq lazım olaydı, gözləməyidilər. Biz Avropalı donorlardan bunu istəyirdik ki, o başqa mövzudur. 2014-də bu məsələni hökumətlə çox konkret müzakirə etmək lazım, çəkinmək lazım deyildi. Hökumətə vaxt vermək lazım deyildi. Hökumət bu müzakirələrə gedəcəkdimi? Gedirmi? Yox, hökumət bilirsiniz necədir? Hökumət o vaxt ciddi təpki görmədi. Və başa düşdülər ki, bu Belarusiyada mümkündür, Rusiyada mümkündür, nə bilim, Qırğızıstanda, orada, burada mümkündür, Azərbaycanda niyə mümkün olmasın? Yəni, bu cür mexanizmdən işlədilər. Yəni, deyirəm, Belarusiyadan... Son prosedə onu göstərdi ki, üzr istəyirəm, Azərbaycan hökuməti islahatlara meyilli deyil. Azərbaycan hökuməti beynəlxalq öhdəlikləri yerinə yetirməkdə meyillidir. Təbii ki, o sanksiyalar olanda, başqa ciddi addımlar olanda... Mən elə əslində, Oktay bəy, həm də son olaraq, vaxtımıza yekunlaşır, həm son sözlü ifadə edir, həm də son sual olaraq, bundan sonra münasibətlər necə olacaq Azərbaycana qarşı, Azərbaycan hökumətinə qarşı beynəlxalq münasibətlər necə olacaq sizdə? Necə planlaşdırırsınız? Mən əvvəla hesab edirəm ki, Azərbaycan beynəlxalq nüfuzlu qurumlarda təcrid olunmamalıdır və təcrid siyasəti yürütməməlidir, həmin qurumlarda təmsil olunmalıdır. Əgər təcrid siyasəti davam edəcəksə, təbii ki, bu ölkəmizin həm imici baxımından mənfi hal olacaq və eyni zamanda Azərbaycanın qarşısında tələblər, öhdəliklər və sanksiyalar gündəmə gələcək və artacaq. Mən belə düşünürəm və... Yəni, heç bir öhdəliklə razılaşmır, o zaman sanksiyalar... Əlbəttə, yəni bu Azərbaycan hakimiyyətinin son addımları beynəlxalq ictimaiyyətə meydan oxumaq təəssüratı yaradır ki, mən heç bir öhdəliklə razılaşmıram, heç bir, deyək ki, tələbi qəbul etmirəm. Dünyanın ən demokratik ölkələri belə müəyyən tələbləri, müəyyən öhdəlikləri qəbul edir və onların yerinə yetirməsi istiqamətində çalışır. Azərbaycan nədən bunu etməsin? Və həmin tələblər ki, ümumi dünyanın qəbul etdiyi sivil öhdəliklərdir və standartlardır. Və MŞT-nin standartı təkcə Azərbaycan üçün deyil ki, digər ölkələr üçündür. Necə ola bilir ki, Ermənistan müəyyən şərtlər çərçivəsində həmin öhdəlikləri qəbul edib quruma üzv ola bilir? Azərbaycan isə, belə deyək ki, həmin standartlara etiraz edib qurumdan çıxır və yeri gəlmişdir, mən bilirəm, vaxtınız azdır. Azərbaycan qarşısında məsələ qoyulmuşdur ki, beynəlxalq idarəyyətində ki, ya bizim standartların, tələblərin səhv olduğunu buyur, subut elə, ya da həmin öhdəlikləri yerinə getir. Azərbaycan heç bir reaksiya vermədi. Azərbaycan hökuməti isə çıxmadan orada bayaq dediyimiz kimi münasibətini bildirdi. Əvvəl bəy, siz xahiş edirəm, həm sonuncu verdiyim sual, həm də son söz olaraq fikirlərinizi yekunlaşdırın. Əvvəla Azərbaycan iki, demək olar ki, odun arasındadır. Azərbaycan həm Avrasiya İttifaqı, həm də Avropa Birliyi ilə əməkdaşlıq, demək olar ki, məngənəsindədir. Azərbaycan hökuməti bunun çalışır ki, bunun öhdəsindən gəlsin. Çünki biz Avropa Birliyi ilə münasibətlərimizi keçən il bərpa eləməyə başladıq. O münasibətlər də pozulmuşdu. Azərbaycan hökumətinin əsas üstünlüyü ondan ibarətdir ki, indiyə kimi Avrasiya boyunduruğuna demək olar ki, boyun əyməyib. Əgər beynəlxalq təşkilatlar bu reallıqları başa düşüb Azərbaycan hökuməti ilə siyasətlərini qura bilsələr, Azərbaycan hökumətini islahatlara sövq eləmək çox asandır. Çünki bizim hökumətimizdə də müəyyən bir dəyişikliklər baş verəcək, müəyyən bir istiləşmə olacaq bu Avropa Birliyi ilə bağlı məsələlərdə. Yəni siz hesab edirsiniz ki, burada əslində beynəlxalq təşkilatlar Azərbaycana uyğun davranmalıdır. Mən vaxtı ilə Azərbaycanı Avropa Şurasına üzv qəbul eləyəndə biz onun demək olar ki, əleyhinə çıxış edirdik və o vaxt bizə dedilər ki, Azərbaycanı biz deyir qəbul eləyək bizim qrupa və biz Azərbaycanı burada islah eləyəcəyik. İndi də Azərbaycanı beynəlxalq... Amma islah olunmadı. Azərbaycanı tam islah olunmayan bir ölkə kimi də qələmə vermək düzgün deyil. Yəni, yenə deyirəm, Azərbaycan məhdud imkanlarıyla və yaxud məhdud siyasi ambisiyalarla və demək olar ki, müəyyən islahatlara gedirdi. Xüsusən Azərbaycanda indi daxili islahatlara ciddi ehtiyac var. Ne olunmur? Bunun da müəyyən qədər biz şartlarını məncə bu yaz ayında görəcəyik. Çünki daxili islahatlarsız
daxili iqtisadiyyatın demək olar ki indiki vəziyyətdə dərin bir vəziyyətə gəlib düşməsindən sonra daxili administrativ və iqtisadi islahat olmadan Azərbaycanın hansısa beynəlxalq qurumda yaxşı mənada təmsil olunmasının artıq bundan sonra çox dumanlı görsənir. Biz inşallah ümid edirik ki, hər şey yaxşı olacaq. Dəyərli izləyicilər, burada vaxtımız sona çatdı. Biz deməli Oktay Güləliyev və Əvəz Həsənovla Azərbaycanın mədən hasilatı üzrə şəffaflıq təşəbbüsünün beynəlxalq idarə heyətində fəaliyyətinin dayandırılması mövzusunu müzakirə etdik. Çox sağ olun.